Oktyabrın 24-ü saat 20:30-da Azərbaycan ordusunun bölmələri tərəfindən güya Ermənistan silahlı qüvvələrinin bölmələrinə müxtəlif çaplı atıcı silahlardan atəş açılması ilə bağlı qarşı tərəfin yaydığı məlumat həqiqəti əks etdirmir. Tamamilə yalandır. Yeniyavaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Nazirlik Ermənistan tərəfindən yayılan məlumatı qəti surətdə təkzib edib deyə qeyd olunub. Azərbaycan ordusunun hərbi qulluqçusu avtomat silahdan açılmış atəş nəticəsində həlak olub. Yeniyavaz.com xəbər verir ki, bu barədə Respublika Hərbi Prokurorluğu məlumat yayıb. Məlumata görə, oktyabrın 24-ü saat 11 radələrində Azərbaycan ordusunun hərbi qulluqçusu əskər 1999-cu il təvəllüdlü Kazımov, Mayıl Ramiq oğlunun ona təhkim edilmiş avtomat silahdan açılmış atəş nəticəsində ölməsi faktı ilə bağlı Naxçıvanmır Hərbi Prokurorluğunda araşdırma aparılır. Ötən gün 83 yaşında vəfat edən əməkdar artist Süleyman Abdullayevin qızı Aygün Abdullayeva atasının yeni çağa astıma verən Aygün atasının dünyasını dəyişməzdən öncə vəsiyyət etdiyini bildirib. Atam vəfat etməzdən öncə mənə dedi ki, 3 vəsiyyətim var. Bunları mütləq şəkildə yerinə yetirərsiniz. Vəsiyyət elədir ki, onu mütləq yerinə yetirməliyik. Birinci vəsiyyəti bu idi ki, Füzuli rayonunun Qoçəhmədli kəndindəki atababa evinin tanınmış aparacı Nanə Əmələyevaya verək, çünki atam onu hər zaman diqqət qayğı göstərən Nanəni çox istəyirdi. Hal xoşu olsun, övlad olaraq hallığını verirəm. İkinci vəsiyyəti bu idi ki, onu anamın yanında dəfin edək. Demişdi, bir də məni Fəxri xiyabanda dəfin etməyə məsləhət görərlər. Buna görə dövlətimizə təşəkkür edərsiniz, amma məni ananızın yanında dəfin edərsiniz. Üçüncü vəsiyyəti də mənimlə bağlıdır. Yaşadığı evi mənə bağışladı, deyə bildirib. Allah rəhmət eləsin. Fransa gözünü indi də Azərbaycan torpağı olan Qarabağa dikib. Fransa prezidenti Emmanuel Macron Qarabağ üçün 15 maddəlik işğal planı hazırlayıb və Avropa İttifaqı Birliyinə üzv dövlətlərdən dəstək istəyib. Bizim media xəbər verir ki, bu barədə informasiya Türkiyə qəzetində yer alıb. Mənbə yazır ki, Macron Ermənistanın baş naziri Nikol Paşinyandan danışıqlar proseslərinin uzadılmasını istəyib və deyib ki, Azərbaycan-Türkiyə müttəfəqliyinin uğurlarının meydanda masa üzərində təkrarlanması 2023-cü il seçkilərində Erdoğana böyük bir imkan verəcək. Nəşr qeyd edir ki, Rusiyanın Ukraynada zəifləməsi Macronun Qarabağa təcavüz planının əsas ana xəttini təşkil edir. Macronun Qarabağı işğal planı var. O bölgəyə 2000 əsgər göndərmək istəyir, deyə Türkiyə qəzetinin yazarı Yılmaz Bilgin sensasyon açıqlama ilə çıxış edib. Qərb və Rusiya-Ukrayna müharibəsinə görə tarixlərinin ən gərgin dövrünü yaşayırlar. Rusiyadan gələn xəbərləri isə bu gərginliyin daha da artacağından xəbər verir. Çünki Kremlin rəhbərliyi etdiyi media nüvə təhdidlərini davam etdirir. Xəbər verir ki, nüvə müharibəsinin narahatlığını davam etdiyi bir vaxtda ABŞ-dan yeni iddia gəlib. Dostur Doğum kimi tanınan Nuriyyət Robini nüvə raketinin hədəfi olan ilk şəhəri açıqlayıb. 2008-ci ildə maliyyə böhranını da dəqiq proqnozlaşdıran New York Universitetinin 64 yaşlı iqtisadiyyat professoru kabus ssenarisindən danışıb. Elə bir ssenari var ki, yaxın 12 ay ərzində Rusiya Ukraynaya qarşı taktiki nüvə silahından istifadə edəcək, sonra NATO-ya hücum edəcək və biz Rusiya ilə konvensional müharibəyə başlayacağıq. ABŞ torpaqlarında nüvə raketlərinin ilk hədəfinin ölkənin maliyyə paytaxtı New York olacağını ifadə edən Robini deyib ki, bu şəhərdə olmaq heç də təhlükəsiz deyil. Mingəçevirdə aptek sahibi özünü güllələyib. Məlumata görə, hadisə şəhərin Günəş küçəsində baş verib.
Belə ki, 1952-ci il təvəllüdlü Bəxtiyar Səmədov ov tüfəngi ilə özünü güllələyib. Yaralı xəstəxanaya aparılsa da, onun həyatını xilas etmək mümkün olmuyor. Faktla bağlı Mingəçevir Şəhər Prokurorluğunda araşdırma aparılır. Son dəqiqə, şad xəbər gəldi. Ermənistanda hərbisələr daşıyan UAZ və Ural markalı avtomobil Cermuk istiqamətində əvvəllər yerləşdirilən tank əleyhinə minəyə düşüb. Yenavaz.com xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Hadisə nəticəsində 37 nəfər erməni meydi və 5 nəfər yaralı olduğu bildirilib. Bundan başqa Fransanın Xarici İşlər Naziri Azərbaycanın əleyhinə yalan bəyanatlar verib. Fransa Senatı və Aşağı Palata 2-ci Qarabağ müharibəsi dövründə qondarma dağlıq Qarabağı tanıyan qətnamələr qəbul ediblər. Baxmayaraq ki, hətta Ermənistan özü onu tanımayıb. Yeniyavaz.com xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev oktyabrın 14-də Astanada Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının iclasında çıxışı zamanı deyib. Bizə məlumdur ki, noyabrın ortalarına Fransa Senatında Azərbaycan əleyhinə növbəti qətnamə hazırlanır. Beləliklə, təəssüf ki, Fransanın indiki rəhbərliyi əvvəlkilərdən fərqli olaraq, mənim isə Prezident Şirakla da, Prezident Sarkozi ilə də, Prezident Hollandla da kifayət qədər sıx ünsiyyət qurmaq imkanım var idi və münasibətlər kifayət qədər ölçülü biçilmiş, kifayət qədər mehriban idi və Fransada müəyyən erməni diasporu amilinə baxmayaraq, biz həmişə Fransanın əvvəlki prezidentlərinin fəaliyyətini balanslaşdırılmış qəbul edirdik. Mahiyyət etibarilə bütün bunların üstündən xətt çəkdi. Buna görə də istərdim ki, həmkarlarımı bu vəziyyət barədə məlumatlandırım. Daha sonra Azərbaycanın Parisdəki səfirliyinə 2 dəfə basqın edildi. Özü də birinci hücumdan sonra Fransa prezidenti telefonda mənə vəd verdi ki, bunun təkrarlanmaması məqsədi ilə tədbir görüləcək. Lakin bunun yumşaq desək, doğru olmadığı ortaya çıxdı. Birinci vandalizm aktından və səfirliyin binasına soxulmaq cəhdindən sonra Azərbaycan səfirliyinin qarşısında qoyulmuş mühafizə götürüldü. Çox güman ki, bu erməni tərəfi ilə razılaşdırılıb. Mühafizə götürülən kimi ikinci basqın cəhdi oldu, təhqiramiz yazılar oldu. Azərbaycan səfirliyinə hücum edən özündən çıxmış radikalların izdihamı oldu. Bu qətiyyən yol verilməzdir və bütün diplomatik konvensiyaların pozulması deməkdir, prezident bildirib.